Bugün Şuşa şəhərinə növbəti köç karvanı yola salınıb. Ölkənin müxtəlif ərazilərində yataqxana, sanatoriya, pioner düşərgəsi, yarımçıq tikililər və inzibati binalarda müvəqqəti məskunlaşmış ailələrdən ibarət köç karvanı Qaradağ rayonundan yola salınıb. Bu mərhələdə Şuşaya daha 38 ailə, 136 nəfər köçürülüb. Prezident İlham Əliyevin rəhbərliyi ilə rəşadətli Azərbaycan ordusunun qazandığı zəfər nəticəsində məcburi köçkünlərin 30 ildən sonra könüllü, təhlükəsiz və ləyaqətlə doğma yurtlarına qayıtmasına imkan yaranıb. Doğma torpağa qayıdan ailələrə mənzillərinin açarları təqdim edilib. Təqdimat mərasimində qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin və Şuşa rayonunda prezidentin xüsusi nümayəndəliyi iştirak edib. Çox sevinirik. Şükür olsun bugünlərə. Bugünü bizə yaşadanlar var eləsin Allah. Şəhidlərimizi Allah rəhmət eləsin. Ordumuzu Allah qorusun. Prezidentimiz var olsun. Bu qədər. Aldıq. Sevinirik ki, gəlmişik vətənimizə. Yaşayacağıq Allah qoysa hamımız burada. Bugünkü günü sevincisinlə, qürur hissi ilə doğma vətəndəyik. Bunun üçün Cənab Ali Başkomandan İlham Əliyevə öz təşəkkürümü bildirirəm, dərin minnətdarlığımı bildirirəm. Mənim atam 2-ci qrup Qarabağ qazisidir. Onun adından da təşəkkür edirəm. Şəhidlərimizə Allah rəhmət eləsin, qazilərimizə Allah can sağlığı versin. Bu sevincli qürurlu günləri bizə yaşadan hər bir kəsə, əməyi olan hər bir kəsə Allah can sağlığı versin. 30 yaşında çıxmışıq. Bugünü bizi yaşadanlara Allah ömür versin, bir dövlət başçımıza, Ali Başkomandanımıza can sağlığı versin, şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Bu vətəndə yaşamaq böyük qürur hissidir. Hamı arzulayıram, bütün kim istəyirsə onların hamısını arzulayıram, öz vətənində yaşamaq. Vətən başqa şeydir. Bütün Azərbaycan xalqı yeri vətəndir. Amma öz yerin, yurdun, öz vətənin, öz torpağın, öz uşaqlığın, cavanlığın keçən yer bambaşqa. Neçə yerdə xəyalın qurduğumuz Şuşa şəhərinə köçmüşük, artıq bir sakin kimi bizə buranın bir sakiniyik. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Allah cənab prezidentimiz İlham Əliyevin canını sağ eləsin, onun sayəsində buradayıq. Mənzilin hasarını verdilər, inşallah gedib mənzilimizdən tanış olacaq, əşyalarımızı yığacaq. Artıq buradayıq, Şuşadayıq, vətəndəyik. Köçürülən ailələr Şuşada yenidən tikilən evlərdə məskunlaşacaqlar. Qeyd edək ki, bugünkü köçdə nəzərə alınmaqla Şuşa şəhərində 58 ailənin, yəni 224 nəfərin məskunlaşması təmin edilib. İndi nə var ki? Qələbənin içindəyik. Şuşada Xarı Bülbül festivalı keçirilir. Çalıb çağıran, oxuyan kim? Adamın ürəyi dağa, dağlar da qavala dönür. Səmada zəngulə kimi havlanan bu qartalı yadınızı saxlayın. Az sonra lazım olacaq. Bu aparıcını mən yaxşı tanıyıram. Şuşasını itirmiş hər bir Azərbaycanlının obrazı kimi. Şuşanın işğal edilməsi barədə ilk xəbəri o təqdim etmişdi. Beləliklə Şuşanı da Qarabağın strateji cəhətdən ən möhkəm və ən fəal nöqtəsinə də itirdik. Biz itirdik, kimsə qazandı. Və təbii ki, bu itkinin səbəbkarlarını axtarmağa başlayacağıq. Belə axtarış sapyorlarına maraqlı bir şpargalka təklif edirik. Bu itkidə Respublika Ali Sovetinin sədri də, Respublika Xalq Cəbhəsinin sədri də. Prezidentliyə namizədliyini irəli sürmüş 7 iddiaçı da və bu 7 oğul istərəm intonasiyası ilə səs verməyə hazırlaşan 7 milyonluq Azərbaycan xalqının hər bir üzvü də günahkardır. Elə bu aparıcını da özüm kimi tanıyıram. 2020-ci il, artıq azad edilmiş Şuşada. Şuşa eyni zamanda zəfər adı ilə assosiasiya olunur. Bir zamanlar bizdə belə bir söz var idi. Başını uca tut. Nəzər alsaq ki, Azərbaycanın mənəvi cəhətdən ən uca nöqtəsi Şuşadır. Bundan sonra biz şəxslə belə deyə bilərik. Başını Şuşa tut. 2020-ci ilin müqəddəs vətən döyüşlərinə dək Şuşa zirvə olsa da düşmən tapdağı idi. Qarabağda separatçılar erməni ulaqlarının ötüş yarışlarını keçirərdi.
və artıq 4 ilə yaxındır ki, bulaqlar gedib, atlarımız qayıdıb. Cıdır düzündə, at belində bayraqlarımızın dor ağacı ilə üzürük. Avtobuslar Şuşaya təkcə insanları yox, həm də gələcəyimizi daşıyır. Mehmanxanalarımız ölkə vaxtı ilə çalışır. Qonaq Allah qonağıdır. Məscidlərimiz Allah zamanı ilə işləyir. Öyrəşmişik artıq. Qələbə yaşadığımız məğlub məşəqqətləri arxaya atır. Şuşa və Laçının ağır xatirələrini sanki ən tez şəkildə unutmağa tələsirik. Bu gözəl, rahat, abad yollarla Şuşaya doğru şütüyürük. Telefonlarımızdan ətrafı, geridə qoyduğumuz yolları çəkirik. Hə, bu yolları çəkirik, amma bu yollarda nələr çəkməmişik. Bu yolun əvvəli də var, unutmamalıyıq. Şuşadan başlı oğlu çıxan bu insanları, bu zavallı xalq parçalarını, əfsanəvi müxbir Allahverdi Əsədovun niskili səsi ilə ağlar tonu ilə dediklərini. Şuşanın isə kəndləri bir-bir əldən gedir. Şəhərin əldən gedəcəyi ehtimalı da günbəgün reallaşırdı. İnsanların qəti etirazlarına məhəl qoymadan əhali şəhərdən çıxarılmağa başlayır. Bakıdan maşınlar göndərilir. Şəhərin müdafiəsi üçün demək olar heç bir iş görülmürdü. Kadrdakı bu maşınları da yadımıza saxlayaq. Birazdan lazım olacaq. O zaman binəsib, çarəsiz insanların arxasınca yük maşınlarını göndərənlər əslində insanlara elə yük kimi də yanaşırdılar. Biz o yük maşınlarını və yükləri sonralar Laçında da, Kəlbəcərdə də görəcəyik, biraz irəlidə. Amma indi Şuşadan danışırıq. Qala adlandırdığımız bu uca nöqtədən endirilərək fələyin ixtiyarına buraxılan şuşalılardan. Onlar necə inanırdılar? Necə inanmışdılar ki, hakimiyyətə soxularaq güc strukturlarını hələ martdan ələ keçirmiş AKC-çilər onları xilas eləyəcək? İnanırdılar ki, Rəhəm Qaziyev bunları xilas eləyəcək. Hərbçilər də mülkü cəmaatdır. Sonra ümidləri, vətəndaş qürurları tək sındırılmış bu insanlar, gələcəklərini etibar etməyə hazırlaşdıqları insanları yaxından gördülər. Ürəklərindəki hirsi, kini, qəzəbi onları siyasi oyunların qurbanına çevirmiş güruhun, güruh başçılarının üzünə tüpürdülər. Əlfəz bəy, mən hesab edirəm ki, bu yeni növbəti şanlar üçün, şəxsən sizin hakimiyyət üçün, başqa hakimiyyətlər üçün siyasi oyunmazlıqdır. Ki sizdə qanun da yoxdur. Konstitusiya da yoxdur, hüquq da yoxdur, istədiyinizi yerində güllədirsiniz, istədiyinizə də nə lazım dedirsiniz. Şuşada olan bəylərin bilavasitə yuxarı idarə edən orqanların əli ilə döyüşən qüvvələrin texnikanın şuşadan çıxarılması. Üçüncü, Şuşanın satılma haqqı, qızıl. Bunu hamı bilir, özdəki başmadan getirmir. Nə bilirsiniz, bilmirəm. Bugün o şuşaların övladları, yaxınları, varisləri qarşılarında sözün bütün mənalarında ali şəxsi görür. İstər siyasətçi, istərsə də baş komandan kimi ali, Qalib İlham Əliyevi. Əziz Şuşalılar, Şuşaya xoş gəlmişsiniz. Allah. 32 ildən sonra siz doğma Şuşaya qayıdırsınız. Bu gözəl hadisə münasibəti ilə, tarixi hadisə münasibəti ilə sizi ürəkdən təbrik edirəm. Siz 32 il vətən həsrəti ilə yaşamışsınız, amma bilirəm ki, bir anda Şuşanı unutmamışsınız və bilirdiniz və inanırdınız ki, siz bura qayıdacaqsınız. Mən də bilirdim, mən də inanırdım və prezident kimi 2003-cü ildən başlayaraq sizi və bütün keçmiş köçkünləri öz doğma vətəninə qaytarmaq üçün əlimdən gələn nəsir gəmirdim. Keçmiş köçkünlər öz yurdlarına beləcə qayıdır. Talələrin açarları da
artıq öz əllərində. İndi danışmağa nə var ki? Hətta bəzən özümüzdə şikayət eləməyə cürəti tapırıq. İşğaldan azad edilmiş ərazilərdə dövlətin pulsuz payladığı mənzildə radiatorun arxasında aboyun qulağı asca qatlanıbmış. Ya da həyətdə daşı sona dək döşəməyiblər. Amma taleyimizdəki, tərcümə-i halımızdakı bu daşları unutmamalıyıq. Dağıdılmış, tarmar edilmiş baş daşlarını, sinə daşlarını. Unutmamalıyıq. 44 günlük müharibənin sonunda vətən kimi qaldırdığımız bayrağı unutmamalıyıq. Xankəndidə keçirdiyimiz paradı, İlham Əliyevin timsalında 10 milyonun birliyini unutmamalıyıq. Qara güruhun erməni separatçılığı ilə müttəfiqliyini görüb də onların bədnam mahiyyətini açıb göstərməkdən çəkinməməliyik. Biraz əvvəl sizə bir qartal göstərmişdik və xahiş etmişdik ki, yadınızı saxlayasız. Xarı Bülbül festivalı zamanı göyə bülənd olan zəngulələrin arasında uçurdu. Qartal şəhid ruhu kimi idi. Amma biz bu qartalı da unutmamalıyıq. Məğlubiyyət səmasında aciz-aciz cövlan edən qartalı. Biz bu qələbə avtobuslarını unutmamalıyıq. Avtobus adına rişxənd edən zavallıları unutmalı olmadığımız kimi. Çünki bu avtobuslar bir millətin böyük qayıdışını özündə daşıyır. Amma eyni zamanda o yük maşınlarını da yadda saxlamalıyıq. 1990-cı illərin məğlubiyyət marşrutu ilə işləyən maşınların sürücüləri indi də idarə etmək haqqı tələb eləyir. O boyda qəzadan sonra, o boyda itkilərdən sonra məsuliyyətsizcəsinə, səhlənkarcasına, antinamusca o köç, o maşınlar, o nəsibsiz insanlar, o məğlub qartalın səmanı tərk edərək getməsi həmişə gözümüzün qabağında olmalıdır. Yaddaşımızın ən əl çatan yerində ki, salıb itirməyək. Çünki Şuşa təkcə şəhər deyil. Kişi kimi baxsaq namusdur, qadın kimi baxsaq ismətdir, şəhid ruhu yerindən baxsaq şəhadətdir. Allahın varlığına istinad edərək baxsaq, milli ruhumuzun Bismillahirrahmanirrahimidir. Qayıdışımız mübarək.